biri var kofe, biri var yaxşı kofe. Bax, mənim işim də belədir. Biri var əmlakçı, biri var yaxşı əmlakçı. Bax, yaxşı əmlakçı mənəm. Biri var ev, biri var yaxşı ev. Yaxşı evləri göstərən yaxşı əmlakçı yaxşı kofeyə üstünlük verir. Çünki mənim tamaşaçılarım da dünyanın ən yaxşı tamaşaçılarıdır. Yaxşı və pullu. Yaxşı ev almaq istəyirsinizsə, əmlakçıya baxmağa davam edin. Yenə qarşınızda mən, əmlakçı Şaiq. Arxa fonumda gördüyünüz müasir üslublu bir mərtəbəli bağ evini sizə təqdim etmək istəyirəm. 2-3 kvadrat metr sahəsi var. Gördüyünüz kimi, həyət yanı sahəsi dekorativ ağaclarla əhatə olunur. 6.2 sot üzərində tikilib həyətində dekorativ ağaclar və filtrli hovuz var. Eyni zamanda həyətdə qış mətbəxi və söhbətgah mövcud. Gördüyünüz kimi, müasir üslubda tikilmiş bu ev 200 kvadrat metrdən və 5 otaqdan ibarətdir. Bura 4 yataq otağı və bir böyük qonaq otağı daxildir. Eyni zamanda sol tərəfində ayrıca geniş mətbəxi var. Ev ümumilikdə isti döşəmə ilə təmin olunub, 3 sanitar qovşaq və 2 geniş qardrob otağı var. Bura isə evin geniş və rahat olan bir qonaq otağıdır. Qeyd edim ki, qonaq otağından vitraj pəncərə ilə evin həyətinə və hovuzuna çıxışı var. Qonaq otağından isə birbaşa həyətə çıxışı var, gördüyünüz kimi. Beləliklə, 6.2 sot üzərində tikilmiş 200 kvadrat metrlik bir mərtəbəli müasir bağ evi Mərdəkanda yerləşir. Daha ətraflı məlumat üçün göstərdiyimiz əlaqə nömrəsinə zəng vura bilərsiniz. Bura hovuzun kənarında tikilmiş iki tərəfə çıxışı olan qış mətbəxi və söhbətgahdır. Sünkar gözəlliyə malik. Arxamda gördüyünüz villanın satışını sizə təqdim etmək istəyirəm. Mərdəkan qəsəbəsində yerləşir. 8 sot həyət yanı sahəsi var, 2 mərtəbəli 330 kvadrat metrdən ibarətdir. Həyətində filtrli hovuz, yay və qış mətbəxi mövcuddur. İndi isə villa ilə yaxından tanış olaq. Biz hal-hazırda evin birinci mərtəbəsindəyik. Gördüyünüz kimi, birinci mərtəbə geniş mətbəx, dəhliz, yataq otağı, sanitar qovşaq və geniş bir qonaq otağından ibarətdir. Bura evin qonaq otağıdır. Vitraj pəncərə ilə birbaşa həyətə çıxışı var. Ümumi sahəsi 330 kvadrat metrlik 2 mərtəbəli villanın 2-ci mərtəbəsindəyik. 2-ci mərtəbə 4 yataq otağı, 3 sanitar qovşaq və 2 qardrob otaqdan ibarətdir. Yataq otağının daxilindən geniş teras eyvanı da var. Qeyd edim ki, evin istilik sistemi kombi sistemidir.
yay və qış mətbəxi və söhbətgahı var. Burası ikinci mərtəbədən olan teras eyvandır. Beləliklə, bu gözəlliyin sahibi olmaq istəyən şəxslər, bu villaya sahib olmaq istəyən şəxslər göstərdiyimiz əlaqə nömrəsinə zəng vura bilərlər. Şəhərin mərkəzində yaşamaq arzusunda olanlar üçün Nizami metrosunun yaxınlığında, milli arxitektura üslubunda yeni tikilmiş binadan 200 kvadrat metrlik 4 otaqlı mənzil təqdim edəcəm. Bu gördüyünüz isə mənzilin qonaq otağıdır. Ümumilikdə bir qonaq otağı, bir geniş mətbəx, 3 yataq otağı və 3 sanitar qovşaqdan ibarətdir. Bura isə böyük yataq otağıdır, valideyn yataq otağı kimi istifadə olunur. Gördüyünüz kimi daxilində özünün sanitar qovşağı var və əlavə olaraq sol tərəfimizdə gördüyünüz qapı isə ümumi sanitar qovşağıdır, daxilində parnoy var, yəni buxar otağı. Evin ümumi hündürlüyü isə 3 metr 50 cm-dir və sonunda onu qeyd edim ki, bu təmirli mənzili siz təmirsiz mənzil qiymətinə ala bilərsiniz. Kopyada danandan baxıram müştərilərim də xariciləşir. Məsələn, biri deyir ki, elə bir evim olsun ki, orada Snapdot kimi səs yazmə stüdyosu yaradım. Biri deyir ki, itimin otağı ayrı olsun. Biri də deyir, evin ortasında vanlı olsun. Şəhəri pəncərədən seyr edər içimi. Arada fikirləşirəm, bəlkə çay dəstgahına qayda. Amma sonra düşünürəm ki, yox, müştəri hər zaman haqlıdır. Necə deyərlər, maddə 1. Müştəri hər zaman haqlıdır. Maddə 2. Əgər müştəri haqlı deyilsə, zəhmət olmasa birinci maddəyə yenidən baxın. Ən yaxşısı biz də öz biznesimizi və dünya görüşümüzü genişləndirək. Əkşi, Elon Musk Marsı yenidən qurmaq istəyir. Bir də görərsən zəng vurdu ki, şahid, bu qırmızı planetdəki evlərin açarlarını verim. Nə bilmək olar. Yenə qarşınızda mən, əmlakçı Şaiq. Arxa fonumda gördüyünüz müasir üslublu bir mərtəbəli bağ evini sizə təqdim etmək istəyirəm. 200 kvadrat metr sahəsi var. Gördüyünüz kimi həyətyanı sahəsi dekorativ ağaclarla əhatə olunur. 6.2 sot üzərində tikilib həyətində dekorativ ağaclar və filtrli hovuz var. Eyni zamanda həyətdə qış mətbəxi və söhbətgah mövcud. Gördüyünüz kimi, müasir üslubda tikilmiş bu ev 200 kvadrat metrdən və 5 otaqdan ibarətdir. Bura 4 yataq otağı və bir böyük qonaq otağı daxildir. Eyni zamanda sol tərəfində ayrıca geniş mətbəxi var. Ev ümumilikdə isti döşəmə ilə təmin olunub, 3 sanitar qovşaq və 2 geniş qardrob otağı var. Bura isə evin geniş və rahat olan bir qonaq otağıdır. Qeyd edim ki, qonaq otağından vitraj pəncərə ilə evin həyətinə və hovuzuna çıxışı var.
Qonaq otağından isə birbaşa həyətə çıxışı var, gördüyünüz kimi. Beləliklə, 6.2 sot üzərində tikilmiş 200 kvadrat metrlik bir mərtəbəli müasir bağ evi Mərdəkanda yerləşir. Daha ətraflı məlumat üçün göstərdiyimiz əlaqə nömrəsinə zəng vura bilərsiniz. Bura hovuzun kənarında tikilmiş iki tərəfə çıxışı olan qış mətbəxi və söhbətgahdır. Əziz müştəri, siz istəyiniz, biz sizin üçün tapmadıq. Bu mesaj bizim xaricdə yaşayan müştərilərimizdən biri, həm yerlimiz tərəfindən mənə yazılmış mesajdır. Bu mənzili də məhz o müştəriyə, eyni zamanda o müştərinin timsalında bu tip mənzillərlə maraqlanan müştərilər üçün çəkirəm. Mənzil yerləşir Port Bakunun yaxınlığında, şəhərin tam mərkəzində, Üzeyir Hacıbəyov küçəsində. 202 kvadrat metr sahəsi var, bura mənzilin qonaq otağıdır. Ümumilikdə 4 otaqdan ibarətdir. Modern üsulda təmir olunub. İndi sizi digər otaqlarla yaxından tanış edirəm. Bura isə məişət texnikası ilə təmin olunmuş geniş mətbəximizdir. Qeyd edim ki, mətbəxin və dəhlizin döşəməsi isti döşəmədir. Dəhlizdə əlavə sanitari qovşaq var və giriş hissədə belə bir geniş qardrob şkaf. Əlavə olaraq, sağ tərəfdə gördüyünüz otaq isə köməkçi camaşırxan otağıdır. Və əlavə olaraq, 3 geniş yataq otağı. Bura yataq otaqlarından biridir. Daxilində sanitar qovşağı və qarşısında eyvanı birbaşa dənizə baxır. Beləliklə, bu mənzil haqqında ətraflı məlumat almaq üçün göstərdiyimiz əlaqə nömrəsinə zəng vura bilərsiniz. Əlbəttə, dəyərli izləyicilər, sizə dupleks bir mənzil təqdim etmək istəyirəm. Bu mənzil 28 may metrosunu və Səməd Vurğun bağının yaxınlığında yerləşir. Ümumi 400 kvadrat metr sahəsi var, lüks təmirlidir. Başlayaq mənzilin qonaq otağından. Burası mənzilin mətbəxidir. Gördüyünüz kimi, mətbəx məişət texnikası ilə təmin olunur. Xüsusi soyuducu xarici ölkədən sifarişlə gətirilib brend firmə məxsusdur. İki kamera aldır. Bir tərəfi soyuducu, digər tərəfi isə buzxana. Və məişət texnikalarından digərləri də gördüyünüz kimi mətbəx mebelinin üzərinə yığılıb. Beləliklə, mənzilin mətbəxi təqribən 25 kvadrat metri sahəni əhatə edir. Qeyd edim, evin birinci mərtəbəsində döşəməsi isti döşəmədir. Birinci mərtəbədə ümumi sanitar qovşaq və 2 əlavə yataq otağı yerləşir. Və indi isə qalxaq ikinci mərtəbədəki otaqlara yaxından tanış olaq. Burası evin ikinci mərtəbəsidir, təqribən
170 kvadrat metr sahəni əhatə edir. Gördüyünüz kimi bura istirahət zonası, relaks zonadır. Dairəvi eyvanı var, eyvanda manqal və şəhərə möhtəşəm mənzərə. Qeyd edim ki, mənzil çox yüksək keyfiyyətli materiallarla təmir olunub. İkinci mərtəbədə eyni zamanda 2 yataq otağı və 3 sanitar qovşaq var. Bu isə evin ümumi mərkəzləşmiş musiqi idarə etmə sistemidir. Beləliklə, 400 kvadrat metr ümumi sahəsi olan dupleks mənzil 28 may metrosunun və Səmədvurğun bağının yanında yerləşir. Ümumilikdə 6 otaqlıdır. Daha ətraflı məlumat üçün göstərdiyimiz əlaqə nömrəsinə zəng vura bilərsiniz. Yasamal rayonu Yeni Yasamal qəsəbəsində təmiri yenicə bitmiş 3 otaqlı 145 kvadrat metrlik mənzillə sizi tanış etmək istəyirəm. İlk öncə mənzilin qonaq otağı ilə tanış olaq. Bura mənzilin böyük yataq otağıdır. Yataq otağının daxilində sanitar qovşaq, şəhərə mənzərəsi olan geniş bir eyvanı var. Qeyd edim ki, mənzildə ümumilikdə 3 sanitar qovşaq var. Bura isə mənzilin dəhlizidir. Dəhliz isə tamamilə isti döşəmə ilə təmin olunmuşdur. İndi isə xanımların ən çox sevdiyi məkan mətbəxlə sizi tanış edim. Bura mənzilin mətbəxidir. Mətbəx də eyni zamanda isti döşəmə ilə döşənmişdir. Beləliklə, sonda onu qeyd edim ki, bu mənzil minimal büdcə ilə maksimal rahatlığı axtaranlar üçündür. Bu arada əlimdən hər iş gəlir. Kofe düzəltmək də, kofe falına baxmaq da. Misal üçün, burada görürəm ki, siz və yaxınlarınızdan biri ailə qurmağı düşünür, evlənir və ya ərə getmək istəyir. Əlinizdə pulunuz var, siz ev alacaqsınız. Amma mənim kimi etibarlı əmlakçınız yox idi, ondakı tapdınız. Evlənib ailə qurmaq sizdən, ev tapmaq isə məndən. Gördüyünüz kimi dağın ətəyində bir tərəfimizdə isə dəniz olan görüntüyə malik bir villanın satışını sizə təqdim etmək istəyirəm. 10 sot həyətənin sahəsi var, 3 mərtəbədir, 7 otaqlı, təqribən 600 kvadrat metrə yaxın isə sahəni əhatə edir. Həyətində açıq hovuz, aşağı hissədə uşaqlar üçün oynamağa voleybol meydançası. Bu villa harada yerləşir? Kipr'də, Girni şəhərində. Şəhərin demək olar ki, tam mərkəzində. Dənizə 6-7 dəqiqə məsafədədir. Siz villa ilə yaxından tanış olun, ətrafı məlumatı sizinlə bölüşəcəm. Və vitraj pəncərə ilə gördüyünüz kimi daxil oluruq evin birinci mərtəbəsinə. Birinci mərtəbə istirahət otağı, mətbəx, qonaq otağı və əlavə iş otağından ibarətdir.
əlavə olaraq lift var. Liftlə 2-ci, 3-cü mərtəbəyə qalxmaq imkanımız var. Burası evin 2-ci mərtəbəsi. Daha doğrusu, arxa tərəfdən 2, ön tərəfdən isə 1-ci mərtəbə hesab etmək olar. Bu gördüyünüz hissə foye hissədir, qapıdan giriş olan hissə. Sağ tərəfimizdə geniş bir qonaq otağı, hansı ki, dənizə birbaşa möhtəşəm mənzərəyə malikdir. Eyni zamanda liftlə aşağı hovuza düşmə imkanı qonaq otağından. Və sol tərəfimizdə yataq otağı, ümumi sanitari qovşaq və bir geniş mətbəx, hansı ki, qarşısında geniş terası var və terasdan da birbaşa dənizə və dağa möhtəşəm mənzərəsi var. Və burası evin 3-cü mərtəbəsi, 3 geniş yataq otağı və 1 camaşırxana otağından ibarətdir. Və beləliklə, bu möhtəşəm görüntüyə malik, həm dəniz, həm də dağ mənzərəli. 10 sotəyətənin sahəsi olan 3 mərtəbəli 600 kvadrat metrə yaxın 7 otaqdan ibarət Şimali Kipr'in Girni şəhərində şəhərin mərkəzində 5 dəqiqəlik məsafədə olan bu villanın sahibi olmaq üçün göstərdiyimiz əlaqə nömrəsinə zəng vura bilərsiniz. Şimali Kipr'dir. Esentepe adlanan ərazi. Dənizə təqribən 50-100 metr məsafədə yerləşən bu hissədə sizə bu villanın satışını təqdim etmək istəyirəm. Təqribən 120-125 kvadrat metrə sahəsi var. Bir mərtəbəli villadır. Bura gördüyünüz kimi mətbəx və villanın qonaq otağıdır. Eyni zamanda qonaq otağından və yataq otaqlarından belə bir vitraj pəncərə və qarşısında cəmi 5 villaya məxsus gördüyünüz gözəl bir hovuz və dənizə möhtəşəm mənzərə. Qeyd edək ki, evin əlavə 2 yataq otağı var. Bura böyük yataq otağıdır. Bu yataq otağının daxilində sanitar qovşağı var. Ümumilikdə 2 sanitar qovşağıdan ibarətdir bu evimiz. Və yataq otağından belə bir gözəl mənzərə. Qiymətə görə əşyalı və əşyasız satılma imkanına malikdir. Ümumilikdə Şimali Kipr'dən qaçınmaz əmlakla maraqlanan şəxslər bizimlə əlaqə saxlaya bilər.